Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İşsizlərə şahadə xəbər, mayın 7-də. Mayın 7-də İmişli rayonunda növbəti əmək yarmarkası keçiriləcək. Report Əvun Muğan Bürosunun məlumatına görə, yarmarka Dövlət Məşğulluq Agentliyinin Milmuğan Regional Məşğulluq Filalının dəstəyi ilə baş tutacaq. Yarmarkaya gələn namizədlərin şəxsiyyət vəsiqələrini təqdim etmələri mütləqdir. Namizədlərin cəhvə nümunəsi ilə birlikdə gəlmələri arzu olunandır. Vakansiyalar, iş öhdəlikləri və şərtlər haqqında daha ətraflı məlumat yarmarkada iştirak edən şəxslərə təqdim olunacaq.